Bu balali ilə niyə dalaşmısan bəs sən? Balali ilə yox, balali ilə heç bir problemim yoxdur. Balalinin xətrini çox istəyirəm. Mənə əziz olan insandır. Onu hesab edir. Sizə niyə belə yanlış məlumat? Yazırlar mənə xətri. Vallahi mən vallahi heç mən. Yox, yox, balalini çox istəyirəm. Onlar nə yazırlar? Yəni sənətini də özünə də çox sevdiyim bir insandır. Yəni. Amma o özü də deyir ki, bəylərlə problemim yox deyə. Balali deyib ki, eşitsən, deyib vəfa ilə mən incimişəm, hə. Onda mənim problemim var. Özü deyib. Heç bir məlumatım yoxdur. Mən bu yaxınlarda rastlaşdığımda, salamlaşdım da. Balayrı tıxsız balıqdır. Gəlin, qoş telefona. Görək, nədir dərdi? Bəlkə, maraqlıdır da. Bəlkə, barışdıraq istəyir. Mən hazır, yəni. Hə, sən demək, bəylər nədir? Sən problem olmaq. Ancaq xanımlarla bu problem. Xanımlarla. O da dəfə qeyd eləyib de, deyir, paxıllığımı çəkirlər ona görə. Mənim heç gündən işim yoxdur. Həqiqətən də işim yoxdur. Efirdə olan tamaşaçı çıxırlar ağızlarına gələni danışırlar. Bir susursan, iki susursan, biraz da irəli, biraz da irəli. Axırı bir yerdə müdafiəyə qalxırsan. Sənət adamda heç rəfiqən yoxdur müğənnilərdən? Var. Kimdir? Aysun, Nəfəs, Rusiyada yaşayan Ləman xanım var. Yəni bunlardır. Başqa yoxdur. Açıqdır Əksanənin qızı. Bəli, bəli, Aysun. Aysun da hamı ilə qızı. Danışmaq istəmir balayla. Nəsə, özün bilərsən.